Xoş gəlmisiniz. Bugünkü verilişimizin adı bilmirəm. Amma əvvəlki podcast çəkmişdim, onun adını qoyacağam. Dəmir Dümür. Sonra dəyişə bilərik. Yəni bu mənim keyfimdən asılı olan bir şeydir. İlk öncə qonaqlarımızı təqdim etmək istəyirəm. Tərlan Əliyev. Xoş gəlmisən Tərlan Əliyev. Necəsən? Görüşməmişik. Sağ ol. Tərlan mən özünü təqdim edərdin zəhmət olmasa. Respublika çempion dəfələrlə, 2 qat Avropa çempionu və dünya ikincisi. Və Sumqayıtlısan. Və Sumqayıt. BMW sürürsün. Başqa? Sumqayıtlı və BMW sürürsün. Bakılan qorxulu riyası. Yarışa da. Aydın müəllim, sən də xoş gəlmisən, təqdim edərdin. Xoş gördük. Görüşmüşük biz. Görüşmüşdük. Aleyküm salam. Sağ olun. Təbrik edirəm. Təqdim edərdiniz özünüzü. Aydın Məmmədzadə, Aydın Məmmədzadə olaraq tanınıram. Bir fitness məşqçisi. Bir çempion deyiləm amma. Siz səhv eləmirəmsə, Yarışa çıxmamışam. Təcrübəm yoxdur. Siz nədir? Kimdən danışırsan? Düzdür, bu podkastın əsas məqsədi həqiqətən heç bir planlama olmadan çəkilməsidir. Cahil cəsədi, promo idi yəni. Həqiqətən cahil cəsarətinə. Aydın müəllim haqqında onu deyim ki, heç bir yarışmacı deyil və sırf trener olaraq sənətə başlayıb elə davam edib. Hardan gəldiyi bəlli deyil. Ən azından yarışda yer tutmusunuz. Yox, sən trener olaraq başlamısan. Bu tanımıram elə adam. Çox az trener olaraq başlayıb, trener olaraq olmuyor. Və bu qardaş atletdir. Mən də ki özüm üçün fırlandım arada, ələtdə qaldım. Sən də özünü təqdim edin. Bəli, mən də təqdim edeyim. Xəllo Bəhram, atlet və fitness coach, daha çox coach olaraq tanınıram. Korkut şey. Trener, Hə, məşqçi. O pərdən üzərində evdən pis qızıl eləmədi. Niyə sən Pərdəyə qarşı fobiyası var. Yox, bura əyri oldu. Bir dənə kameralar adam ehtiyatlı ol, başqa. Yox, qardaş. Heç bir şey qoymuyor. Çox. Hə, bu Tamam. Qısaca adım Bəhramdır. Instagramda Bahram Oyd olaraq tanınıram. Hardan gəldiyini adını bilirsiniz. Ekstra olaraq atletəm bununla yanaşı. Sonuncu dəfə 3x çempion oldum Azərbaycanda. Danışacağım bu qədər. Heç bir mövzumuz yoxdur. Amma bu podkastın əsas məqsədi həqiqətən heç bir mövzu olmadan çempion olmaq. necə oldu? Mən çıxdım həm junior. Bikiniyadan çıxmışdın yoxsa? Yox, bikiniyə yaşım çatmadı. Formamı bəyənmədilər, onun üçün çıxdım junior kişilərdə. Hər kateqoriyasında. Qısaca bu podkastın əsas məqsədi həqiqətən bir plan olmamasıdır və yalançı elmi və digər məlumatları da qırağa qoyub sadəcə səmimiyyətlə və şəxsi təcrübələrimizdən Xalas termin yoxdur. Yəni ağıllı göstərmir özümüzü. Nə bilim, filan fəqərə belə, filan ağıllıdır. Hə, yəni bizim zaten ağlımız özümüzə bəsdir. Yəni burada termin istifadə etmək lazımdır. Yaxşı. Hə, prosta da maraq atmışıq da. Hamı üçün maraqlı olsun. Instagram suallarından başlayaq. Instagram sualları gələcəkdi hamıya. Gəlib. Bəli, gəlib, bəli. Instagramda sual cavab elədik. Mən gec paylaşdım bayaq. Mən başlayım birincini. Başla. Ən qəşəng sual. Bax, bu ən qəşəng sual. Sizcə ölkə olaraq bu idman yazıb prosta. Başqa heç yazmır. Sizcə ölkə olaraq bu idman, yəni nə dərəcədə? Aydın məndən başlasın. Ölkə olaraq bu idman? Yəni qardaş deməli ki, nə yerdədir səncə? Məsələn 500 sonra necə olacaq? Yox, davamını sən müəyyən elədin. Ölkə olaraq bu idman nə edəsən? Yox, sadəcə yazıb ölkə olaraq bu idman. Ölkə olaraq bu idman. Ölkə olaraq bu idman. Hə, sual işarəsi yoxsa mən cavab verməli deyilik. Nə sual qoyub, nə bir. Qardaşdır yoxsa? Yəqin ki, bazı deyil. Çünki belə bilmirəm, bəyəndim. Rahat əcəbəqsən. Yox, yoxsa. Onun tam özünü qoysun ortaya. Həmin qoyun qəbul Aydın başa. O da elə bir casting qaparı, o da elə bir. Yox, bundan Onda mən başlayıram. Ölkə olaraq bu idman, ölkə olaraq bu idman nə? Təhsili yoxdur, yəni soruşsaz. Məşqçiliyi yoxa yaxındır. Mən deyim nə demək istəyirəm. Qardaş demək istəyir ki, yəni atletlərimiz bodybuilding nə dərəcədə inkişaf edir? O zaman onu atletlərdən soruşaq. Ekspertlərdən soruşaq. Buyurun. Sən başla. Sən daha tez yarışa çıxırsan, səndən soruşaq. Mən deyə bilərəm ki, çox
Konkret olaraq sözünü. Çox pis. Mən bəyənmirəm. Səbəb. Yox, sən bu sözə çox yaxşı arqument gətirməlisən. Mən deyirəm bəyənmirəm. Səbəb nədir? Trenerlər yoxsa bodybuilder? Birincisi trener sayı. Bir də üzr istəyirəm, burada dəqiqləşdir. Yarışmacı baxımından cavab verəcəm, yoxsa hamısını deyəcəm. total fitness Total Ha, deyəcəm. okey. Amma ayırd eləməyə Hə, çalışırsan. və Ahdel məşqçilərlə atletlər arasında mən kollektiv verəcəm. Burada kim bəyənməyə bilər, sözümüzə dedim, problem yoxdur. Birinci məşqçilərdən başlayıram. Aydın məndən birinci çox razısınız. Məşqçi bu dəqiqə sahib ol şoföründən çoxdur. Bu bir. Səhv deyirəm. İkincisi, Boltda da çoxdur, amma rəsmi deyil Boltdakılar. hə də yəni Boltda rəsmi bəzi olmur. rəsmi- Amma məşqçilərin də çoxsu rəsmi deyil. Rəsmidir də, belə pis masında. Və bu X adlı bir peşə, yəni. Və idmançılar da ki, birinci başda quruya bilmirlər. Pis gündə. Heç olmasa əvvəl bodybuilder nə qədər var idi də. Məsələn, mənim genetikam mensə uyğundur, mən mensə gedirəm. Mən bu dəqiqə ayaq şivarımı böyüdə bilmərəm, yoxsa necə də. Bodybuilder sayı çox azdır və baxırsan ki, çox atletlər 90%-i 5 il əvvəl eyni kütlədə, indi eyni kütlədədirlər. Adamlarda 1 qram artım yoxdur. Amma çox güclü atletlər var. Yəni buradan birinin adını sayarım, üçün adını sayarım, o sahib olar çoxdur. Amma belə oxuş baxanda 10 min əhaliyə görə çox zəifdir. Ərvan müəllim, nə üçün zəif? Mən Nə üçün mən zəifdir? arqumentlərimi gətirim, sonra Buyur, davam edə aha. bilərsən. Mən sayım, birincisi zallar. Aparat baxımından çox zəifdir. Təchizat baxımından, açıq aydın deyil. Çünki Mən deməzdim, Kolemankin vaxtında dəmirdimlə məşq edirlər. Aparat boş şeydir. Koleman vaxtı zalda Əlaqəsi yoxdur. bir dənə bodybuilder çıxır. Əlaqəsi yoxdur. Məncə var. Məncə yox. Bu dövrdə var. Yəni o ip işləmə Barbarov elədi. Nə fərq əzələn işləfsudur. Əvvəl bir bu qədər Mən də bu da bir səviyyə. Yəni biz fitness və bodybuildinglə danışırıq. Mən deyirəm ki, Belə danışanda bodybuilding deyir. Sən Mən bodybuilding. Yox, mən deyim ki, fitness bodybuilding yox, təkcə Yox, yarışmacı sit body də, yəni. Body deyirsən, yenə də aparat tərəfindən çox şeyəm. Belə pismasın. Nə qədər bodybuilding şəraiti. Zal, çünki Azərbaycanda ildə 10 dənə zal açılırsa, onun 7-si bağlanır, açıq danışaq. Çünki səbəbi də ki, aparatlar ucuzdur və sıradan çıxır. Bunun özünlə razılaşacaqsan. Yəni adı çəkilən 5-6 dənə zal var ki, neçə ildir daim işləyir. Amma qalan zallar açılır, bağlanır, açılır, bağlanır. Tək aparat səbəbi deyil. Yox, təkcə o demir ki, mən sayıram da sonra aparat baxımından. İkincisi, qida əlavələri, rice cream, dadlandırıcı və s. nisbətən daldadır. Qida əlavələri yenə var və əl çatandı orijinal məhsullar. Amma məsəl üçün rice creamimiz yoxdur, dadlandırıcı yoxdur, o bu yoxdur, bu yoxdur. Bu da diyeti çox çətinləşdirir. Ömür boyu rice cream istifadə etməmişəm. İndi sən eləmən onu götürməsən. Sən rolik olmasın. Yox, bildim. Mən total olaraq mən old school tərəfiyəm. Əvvəl heç bir aparat yox idi. Yəni heç kim gəlib Twitch belə aparat yox idi. Japan kompaniya işləyirlər. Yəni reallığı danışsaq, yəni aparat şərt deyil. Və bu əzələyə işlətmək üçün yəni o qədər belə vahid aparat lazım deyil. Siz fikrinizi bildirin. Şərtlə. Şərt deyil, mümkün deyil. Tələbə hazırlaşdırma. Ondan sonra indi bəzi söhbət var ki, burada deyə bilmirəm. Amma tək bodybuilding cəhətdən desə, mən onu seçmədim. Hə. Bodybuilding cəhətdən desək, Tərlan müəllimə haqq verirəm. Amma biz burada artıq tələbəyə yanaşmaq. Mən total deyirdim. Mən Total da deyə bilərik. Yox, Total total olaraq- danışmıyıq. Total da pisdir, çünki total da pisdir. Çünki hamı bu dəqiqə məqsədidir də, yəni. digər ölkələrdə kim necə olacaq? Aydın mən başlasın da ondan. Və bir də mən təzədən oxuyuram. Sualı bir də deyə bilərsən, unutdum hər şeyi. Deməli sualı mən oxuyuram. Yazıb ki, çox qəşəng bir sualdır. Sizcə bu ölkədə bodybuilding üzrə inkişaf necə dəyişəcək və digər ölkələrdə kimi hiss olacaq? Yəni o qədər tanınacaq. Məncə yaxşıya doğru gedəcək. Söhbət ümumiyyətlə fitnessdən də gedirsə, fitness tərəfdən də ələ almaq istəyirəm. Çünki izləyici kütləsinin çoxusu heç bodybuildingdən anlayışı olmaya bilər. Çox normaldır bu. Hələ inkişafına baxsaq, yəni hara doğru gedir. Yəni okey, ən yaxın ölkələrə baxsaq, yəni qısqanmağımız normaldır. Acı bizdə heç idman qidası yoxdur. Yəni öz markamız belə yoxdur. Kənardan alıb üstünə qiymət qoyub satılır çox vaxt. Amma o ki qaldı digər problem yox. Sen ne anlatıyorsun be abla? Gözünü seveyim be abi. Böyle mi olduk abi şimdi ya? Olsun, problem yox, normaldır. Yəni bazardan danışırıq, yəni. O ki qaldı ümumi fitnessə, orada da yəni hal-hazırda qənaət bəxş bir inkişaf yoxdur. Yəni nəticə olaraq okey, inkişafda olan ölkə, amma yenə deyirəm, yaxşı yerə doğru gedir, amma hal-hazırda yaxşı yerdə deyilik düşüncəmə görə. Çünki birinci növbədə bir təhsil yoxdur. Yəni hər şey təhsildən başlayır onsuz da. Yəni o qədər sual verir, niyə burdayıq, niyə bu gündəyik, niyə o yoxdur? Yəni məsələ o aparatın bu aparatın olması deyil. Yəni zallardakı menecmentin zəif olması demirəm, amma zallardakı menecmentin olmaması belə, yəni bu belə təhsildən qaynaqlanır. Çünki idman menecmenti oxuyan çox az
yəni tanıdığım biriləri var. Və o adamlar da idman menecmenti bitirib gedib hardasa müəllim işləyirlər məcbur və ya gedib hansısa bir bankda işləyirlər, hardasa işləyirlər, yəni və ya hansısa restoran setində gedib bəlkə də işləyirlər. Çünki hələ ki almalı olduqları dəyəri almırlar, belə deyim. Ona görə birinci növbədə təhsil deyərdim. Sonrakı etaplarda artıq zal sektorları da inkişaf edəcək ki, görürəm, həqiqətən inkişaf eləyir zal sektoru. Və sonrasında da bu atletlərə birə-beş təsir göstərəcək. Sponsorluq olsun, idman qidaları olsun, zalların yaradacağı şərait olsun, paralelində də yarış təşkilatı olsun. Bunlar hamısı bir-birlərini görüb daha da yuxarı qalxacaqlar. İnanaq, ümid edək. Yəni söz mənə gəlsə belə deyim də, əlbəttə ki, artacaq, o levelə gələcək, amma daim bir çox şey kimi bu da geridən gəlir. Bunu ən yaxşı biz türklərdən görürük. Misal üçün türklər sosial mediada nisbətən daha yaxşı işlədir bodybuilding tərəfdən. Biz baxırıq və biz onlara baxırıq və inkişafı birə-bir progresi izləyirik. Mümkün deyil. Yəni onlar da daldan gəlir. Ən yaxın Türkiyə ilə müqayisə eləsən ki, Türkiyədə də belə bodybuilding çox zəifdir. Yəni 80 milyonda harici Türkiyə. 80 milyona görə heç 10 dənə yaxşı fiziki yarışmacı bir adı yoxdur. Heç 10 rəqəmi keçmir. Yəni çox zəifdir orada da, amma adamlar sosialda nəsə eləyirlər. Yəni yenə də bazarı var. Burada fitness çox daha inkişaf edir. Bodybuilding deməliyəm, amma fitness yaxşı inkişaf edir. Total olaraq deyirəm, bizdə bodybuilding də bomba inkişaf edir, fitness də və bomba biraz zaman lazımdır. Bomba yox, amma yəni yox, bir yol tutmaq üçün bir zaman lazım. Biz burada niyə hazırıq? Sosialdan deyirəm 10 il əvvəldən yaxşıdır. 10 il əvvəldən yaxşıdır. Yox, yaxşıyıq, düzdür. Yəni okey, hələ də biz şeylə əlləşirik. Yəni hələ də günü bu gün şeylə əlləşirik. Buna qatılarsınız. Hələ də idman qidalarının, yəni dərman olmadığını birinə izah eləməyə çalışırıq. Yəni bu barədə birinə belə deyim, pozitiv düşünməyin o yöndən çalışırıq. Amma yenə də yəni əvvəlki dövrlərdə daha da bərbad idi vəziyyət. Düzdür, yenə deyirəm, günü bu gün hələ də vitamin, mineralı, dərman deyən həkimlər belə var yəni. Savadsız həkimlər və cahil insanlardan dolayı gəlir ki, hələ bilmir ki, bu insan yediyi ət proteindir. Sizə ən çox verilən sual nədir məsələn? Protein ziyandır. Protein olan neyini şişir? Uşağım olmayacaq deyə sual gələ bilər. Yəni idman qidaları farmakoloji bir preparat deyil. Heç bir kimi yox tərkibində. Yəni yediyimiz zülaldır. Yəni yediyimiz ətli, toyuqda eyni şeydir. Sadəcə zərdab zülaldır və yəni zərdab zülalı süddən pendir alıb sonra hazırlanmış bir şeydir. Yəni günlük protein ehtiyacını qarşılayır. Kifayət edir bu sual. Bir sual yazıb Fərid Əmrahov. Bu mən yarışmaq istərəm. Nə olsun, cavab elə də. Olaraq gördüyünüz 5 gənc idmançı. Aydın müəllimdən başlayaq. O məndən başlamayaq. Niyə? Yaxşı, Tərlan müəllimdən başlayaq. Özüm daxiləm ona. Özümüzü daxil eləməyək məncə. Özüm daxil etsəm özümü deyərdim. Özümü daxil eləmirsə potansiyel gənc idmançı 20-li yarışmaya söhbət gedir də. Hələ 22 aşağı deyək. Sözsüz ki, Aşur, Əhməd, sən. Ya sən bizdən sonra gəlmirsən, amma sən yaxşı gəlirsən. Başqa bir ad yadıma gəlmir. Amma bu dəqiqə o üstüdür. Bodybuildingdə bəs misal ver. Bodybuildingdə, valla bodybuildingdə elə bir sualdır ki, bodybuildingdə bizim ümumiyyətlə bodybuilder azdır. Yəni bu dəqiqə sual elə bir biraz yaş aralığı. Zordur. Mən yaşları bilmirəm ha. Amma bombadır. Allah İsmail qoyur. Həbiyev. Qoy buna sən cavab ver. Gəbirlə yaş qoymuyor. Gənc olmuyor da. Yaxşı 5 potansiyalı Gəl 5 potansiyel idmançı. Yaxşı. Potensial harandır məsələn? Mr. Olympiyada mı referansı? yox, bax Nədir məsələn? Yaş sual çıxmış belədir, ilərə potansiyalı olaraq gördüyünüz 5 idmançı deyək. Potansial olaraq gördüm 5 idmançı. Yəni əslində çox adı sayaram. Prosta yəni Top 5-i seç, heç kiminci bir. mən həmişə demişəm, mənim ən idealım Yusif Nurullayevdir. O heç. Amma belə yenə deyirəm, mən bir nəfər çəksəm, 5 nəfər çəksəm düz olmayacaq da. Fariz, Gəl Pakoleniyamızı çıxaq. Pakinamızı çıxaq. Öz bildiyinə hansı line var. Belə deyək də adla deyirsən. Aşur Əhməd, sən, mən çıxıblar. Okay. Belə deyim, mən cavab verim bu suala. Qəşəng sualdır. Əslində prosta bir neçə adam adı çəksən, 5 adam bu qalan gəlir çox ad çəkin deyə alınmayacaq. Amma belə deyirəm ki, İsmail Həbiyev məsələn, əla. Mühəndis fiziklərdən Aşur, Aşur, Əhməd, 3 sözsüz ki, belə deyim. Məsələn, çox ad var. Yəni burada Bizim məşhur xanəndəmiz var. xanəndə Pərviz Qasımxanov, əla. Yusuf Nurullah, düzündə artıq yəqin ki, yarışçı, bilmirəm yarışçı gedir yoxsa yox. Mən bilən yanaşım. Yəni mən həmişə adam idealım. Beş oldu. Yusuf Nurullah həmişə idealım oldu zaten. Buradan da salamlar hamısına. Yəni ad çoxdur. Sən də say tamamlayın. Bəlkə bəs edir yəni. Mən saysam 1-ə İsmail Həbiyev qoyaram.
100%. 2-yə Sabir Kazımov qoyaram. O pik. 3-ə, yəni bu sıralama şərtdə olsa fərqli kateqoriyalar. Ha, Üçə- qarışıq deyirik də, yəni klassik 3-ə şey qoyaram, Farizi qoyaram. Bizim Həqiqətən. Fariz. İndi sizlər çıxıram da, Əhməd, sən, Aşır çıxıram. Başqa adını qoymaq istəyirəm. 3-də olur. 4-ə kimi qoya bilərəm? 4-ə Burada 4-də düşündüyün yerdə başqa suala keçirik bu arada. Hə, Qutardı. keçin. Çünki məndə bu toplardan deyəcəydim olsa başqa bir ad yox idi məndə. Onu Ona keçən görə. Promovici də deyəcək. bodybuilder olmasaydım, başqa hansı sənətdə çalışmaq istəyərdim? Bu səfər Aydın müəllimlə başladım. Mən təxmin edə bilmirəm sənə. Təxminlərinizi alın. Mən Onsa heç bir təxmin çıxmayacaq. editor Yox. ya da tip sahəsində bir şey olar. Səncə? Aydın. Mağara vuram. Nə bilim, Murat. Belə. Mən niyə baxırsam? Sən baxırsan nə yox. Çox baxdın, oxşatdın. Bunu deməliydin. Səni Murat. Murat, rock. Rock oxuyur. Rock olardım sadəcə. Qaya oluram. Rock. Ciddisən? Qaya, rock. Nəysə. Hə, o ayda tutmadı. Neysə. Güzel değil hocam bunlar. Komik değil yani. Kimse gülmüyor bunlara. Bu sualın cavabını kommentlərə yazacaqsınız təxminlərinizi. Mən də növbəti suala baxım. Bir dənə deməli axı. Tərlanın seçim haqqı. Mən qaldım baxma, cındır. Deyərsən nə olar? Rock dedin də, Murat. Özdən də sual. Yox, mən sən deyirəm. Rock. Davam elə, qoy belə olsun. Təbii olsun, davam Mən eləyək. deyirəm, rock oxuyursan. Tamam. Hə, bu sənə dedi. Mən Sən sənə Bilirəm, mənə deyir də, bilirəm. Mən də dedim də, qaya, rock dedi çünki. yaxşı, sən bodybuilder olursan. drift car pilotu bura. Nəzərən. Azərbaycan daxilində Hə, deyil. yalan deyir. Ha, bu pul olmur. Gəl, Ciddi yalan. baxsan işləyəcək. Azərbaycan daxilində həqiqətən Bu arada mən də 3 il afsan. uşaqlıqdan nələr aldı? Drift. Hədə Bura bir sən, komedya. bura kan, niyə olmasın? Yəni, Peşə olaraq deyirəm, peşə olaraq. Hayır. O peşə, niyə yoxdur bizdə drift car? Sən- Bizdə yoxdur drift car pilotları. Qardaşım trener olmasaydı maşını nəyinə alacaqdı? Necə yəni? Ondan qabaq. Əlaqəsiz deyə Aa, ala. çox- Yol polisi. Ala, onda flash edəsən ki, ondan necə alasın? Elə yox, gəl daha şey. Hə, internet yox. Wi-Fi. Yəni 10 megabaytla. bu olmasa Allah. ikinci nə var idi Açılmır. sənin o drift yox, yəni evdən yollandı Açılmır 10 falan. megabayt. Biri yazıb nə yeyib içib çəkib gəlmisiniz. Səndən başlaya bilərik. Nə yeyib içib gəlmisən bura? Tərlan bəy, Siz gözləyəndə çipsi ilə çöpü soxursunuz. Nəsə. sən. Mən də az yedim. 50 Mən niyə qram. saxlamıram? Mən rahat hər şey yeyirəm. Mən 50 qram çiyələkli rice creamlə Mən orada Kiləmə də, nə Sən- yedirsən sən- düzünü. video göstərəm. Ha. Sonuncu şort çörək mükəmməl. mən orada soyuqda gözləyəndə sən onu elə yüklürdü bədən Yo, gəldi. yo, mən evdən çıxmışdım. Hə. Mən dönər deyirdim bu arada sənə gözləyəndə. Dönər deyib gəlmiş. Dönərdən yeyərəm, yeyəmirəm. Zaman səndən iyi. Gündən məntiqli sualı. Qışda böyümək üçün ağır çəki, yaya qədər qurutmaq üçün orta yüngül çəki. Aynen kanka, görüldü at onu. Yox, cavablayaq. Mən deyirəm. Bu sual cavabını tapsın artıq. Qış yox, böyümək üçün ağır çəki, yaya qədər qurutmaq üçün orta yüngül çəki. Bu sual cavabını tapmalıdır artıq. Yəni birinci Və bu sual sənin də cavabını tapacaq. Buyur. Səmimiyyətsiz. tam səmimi deyirəm. Başı çıxmıraq. Mənim yoxsa sənin. Müsafat bir yana da. Daş, qulaq. Birinci sən yağlanmağın və yaxud da diyetdə olmağın, yəni böyüməyin və yaxud da kütlə qoymağın və yaxud da defisitdə olmağın, arxamağın belə deyim, lor dildə. Çəkin heç bir əlaqəsi yoxdur, ağır çəki və ya yüngül çəki. Sadəcə sən nə yeyirsən onun asılıdır. Yəni sən diyetdə də maksimum işləməlisən, balıqda da, böyümədə də maksimum işləməlisən, qutardı getdi. Yəni məşə əlaqəsiz bir şeydir. Ancaq nə yeyirsənsə odur. Yəni mən çox yüngüllə çox saçdığım gələm konfet yeyib heç bazda olmazsa yeyim onun arasında belə şey yoxdur. Məncə də sevirlər. Məsələn, başqa nə fikirsən? Təlaş ya, malı anlatır gibi anlattı. Maldır, o zaten yazan maldır da o. O adam yazmaz ki. Bu yayın kəsən sürü də yox, qoyun. Mən kəsəcəm, sizə kəsəcəm. Bir dənə sual yazıblar, qəşəng sualdır. Yarış öncəsi son həftə, peak week həftəsi, diqqət edilməsi ən təməl ünsur və yüklənmə nə zaman başlanmalı, nə zaman dayandırılmalı, detallı bir açıqlama zəhmət olmasa. Yəni bu Xeyr, bu sualın dəqiq cavabı yoxdur. dəqiq cavabı yoxdur. Mən də onu deyəcəm, individual bir şeydir. Bu ana görə, insana görə dəyişir. Yəni bunun bir yolu yoxdur. Yəni sən o vaxt formala görə hər hansı bir kiçik bir səhvlə 5 dəqiqələ forma bitirə bilərsən yəni.
o an sənin formama görə, sənin genetikana görə, o anki vəziyyətə görə artıq onu sən tənzimləyirsən. Və sən elə bilmirsən bir dənə professional praktikası güclü olan bir məşqçi idi. Pikvikdə somon balığı yemək bəs? Mən yürəm. Pikvikdə, hə? Mən rahat. Mən görə mən aslında Mən 3 kilo yaxın ət yeyirdim. Pikvikdə kola zero içmək. Yox pikvikdə, yox bir həftə Niyə? qalıb kəsirdim. Məncə Sən- heç nə olmur. Çünki Mən kəsirdim. risk üçün mən 4 gün qalmış kəsirəm. Mən bir həftə. Amma mənə görə ehtiyac yoxdur əslində çoxdan. Əgər ki, məsələn pikvikdə yenə yüksək dadlandırıcı almırsansa və o dadlandırıcı alsan belə səni narahat eləmirsə və sürət boyu da işlətmisənsə, məncə bir problem yaratmaz. Amma 5%-dir. Mən yenə onu risk atmamaq üçün kəsirəm. Həmçinin Ramondino, Siban falan baxıram yükləmələrin yanında podiumda belə şəkərsiz zero içirlər. Amma yəni yenə də kəsirəm, yarışa hazırladığım atletlərdə kəsdirirəm 4-5 gün olmuş. Sən nə düşünürsən? Təmiz tərəf. Mən bu inancıma həmişə, yəni inancıma inanmışdım. Ta ki biri mənə şey demişdi, kola zero olmaz, əsas da son 3 həftədə. İçində natrium var. Belə bir şey deyilmişdi. Bu arada məşhur biri idi. Baxa bilərik o natriumuna içində. Yəni Sodiumuna. baxalım, düzdür, mən də onu alacağam. Gətir. Gətir, erkəyim. Ölçəm yeni kəsərlər. Oxusun bir dənə görə. Kimi dediyini. Qutardı da, baxdı, qutardı. Mənə bir dənə sual gəlir. Mənə bir sual gəlir. Bədəni böyük olan mı daha cəlb edicidir, yoxsa özünü normal aparan mı? Bədəni böyük olan mı daha cəlb edicidir, yoxsa özün normal aparan mı? Əlaqəsi yoxdur. Bədəni böyük olub özünü normal aparan bəs? Yox. Bədəni böyük olub özünü anormal aparan. O necə? Bir də söz deyim də. Düzəldə bilərik. Bədəni böyük olub özünü anormal aparan. Hə. Bədəni böyük olub özünü normal aparan. Hə. Yoxsa yenə də bədəni böyük olub özünü anormal aparan. Bayaq verdiyim sual daha məntiqli idi əslində. O biraz qarışdı. Yəni belə deyim də. Valla istəyən bədəndən olsun olmasın, yenə də özünü normal aparsın. Yəni əlaqəsi yoxdur. Yəni biz normal nəyə nəzər Ola bilər sən bankda işləyirsən. Şey yox ki, onda 10 sarışın. Yox, ola bilər sən bankda işləyirsən, sənin qətiyyət forman yoxdur, sıfır. Ümumiyyətlə məşq eləmirsən, sarısanı bir Yaxşı, belə bir sual verim də mən. Yəni, hamı forma yığmalıdır. Hamı forma yığmalıdır, məncə hə. Ən azından bir fit olmalıdır. Ən azından bir çox kilo olmamalıdır, obez olmamalıdır da yəni. Ən az arıq olmağı anladım. Mən arıq insanı anlayıram, problem yoxdur. Hansı fitlikdə olmalıdır bəs? Yəni hər keçən il fitlik anlayışı dəyişir. Çünki daha öncə məsələn Fight Club idi fitlik anlayışı. Yəni bir Tyler Durden bədəni idi. İndi çox arıq qalır da, yəni hamıdan çox arıq qalır məsələn. 5-6 il əvvəl bu forum şeydə, Yəni bir forum. 5-6 İndi amma görsən sən deyirsən ki, 5-6 il əvvəl bu forum şey idi, dərmanlı forum idi. Yəni Mən formada vaxtında deyil axı o da. hətta sən indi formalı saymırsan heç özünü. Yəni standartlar Qardaş, dəyişir. birinci obez olmamalıdır yəni. Yox, Obez olmayan olmalı. qulaq asın. Kimi deyirəm? Valla. Valla böyükündür. Bilən 5-6 il əvvəl belə düzəldim. Bu forum, yəni çatıla bilməz bir forum idi və hər yerindən duran buna şey deyərdi ki, Allah bilir bu nələr istifadə eləyir. Nələr istifadə eləyir Allah Amma bilir. o pika çatmaq olmaz da. Və ya 5-6 il əvvəl şey də vardı, əl çatmaz kimi görünürdü. Yenə deyirəm, məsələn, yəni 70 kilo birisidir, çox arıq görünür, amma sadəcə qarın əzələləri görünür. Misal üçün bu da yəni ideal fizik bu idi. Mənim fikrimcə sonradan bu preparatlar falan o qədər yayıldı ki, artıq insanların bu mükəmməllik anlayışı tamam dəyişib. Artıq çox iridir. Instagramda baxırsan 13 yaşı var uşağın, yəni də bu vegandır məsələn, baxırsan çəkisinə, görünüşünə, yəni inanmırsan da. Yəni belə buna da daha belə balaca biri baxıb şey olur məsələn, demotivasiya ola bilər, düşə bilər demotivasiyaya. Bir də ümumiyyətlə əvvəl fit anlayışı da natural birin yığa biləcək bir formatı da. Artıq qeyri-natural olmaq lazımdır. Çox olmazsınız, artıq fit anlayışı odur. Daha üst bir kitle olur. Və bunun təbliği də gedir, çox təəssüf. Ha, dəhşət. Bir dənə yenə sual var. Zalda hörmət bədənə görədir, yoxsa xarakterə görə? Xarakterə görə. İkisi də. Niyə belə aristokrat suallar sənə Özünü gəlir? hörmət elən, xarakterə görə hörmət Biraz elən. provokativ sözdür. Yox, özünü hörmət elən forma görəmi çox. 2 dənə trener var. Aha. Aha. Amma hər ikisində 20 dənə tələbə var. Məsəl üçün, hər ikisində eyni sayda tələbəsi var.
Əlbəttə ki, birinci özünü hörmət eləyər də. Özünü hörmət eləyən biri zaten özünü hörmət eləyər. Birinin kütləsi çoxdur, digərinin oğlanlığı çoxdur, yoxsa necə? Bəli. Belə başa düşdü. Birinin qolara bir 50 sm oğlanlığı yoxdur. Birindəki bunun kimi qız. Bunu ağara editdən paylaşırsınız da. Motivasiya danışığı zaten. Birinin kütləsi çoxdur, digərinin oğlanlığı çoxdur, yoxsa necə? Oxşadı ya, ağır çəkim bir say belə. Nəysə. Çox səmimi, rahat cavab verir. Əllərimiz Qardaşım, mən deyirəm də, yəni kollektiv xarakter. Yox, Nəyimə lazımdır onun əzələsi oğlanlıq olmayan? zalda 2 dənə adam var. Adlarını çəkməyək. 2 dənə adam var, ikisinin də eyni tələbəsi var. Onlar nəyə yaxınlaşır? Amma hamı bilir ki, o şey adamdır. Klient gözü ilə baxanda, Klientlə də var. hə də yəni müştəri kimi də. Müştəri kimi də. Bəzilərinin xarakteri yoxdur, bədəni var, bəzilərinin forma. Ümumiyyətlə burada kəsmir elə qoyun. Ümumiyyətlə forması o qədər adam var. Sual verirəm tezdən. Yox, mən bu yeri deyirəm. Deyən də bir icazə ver. Hər təzdən. Yox, bir də həqiqətən olmaz. Forması yoxdur. Birinin forması normal olur, amma gözəl mədəni danışığı var. Birinin isə danışığı yoxdur, sadəcə forması var. Niyə o forması olanları seçirlər? Hə, niyə seçirlər? Çünki Hədəf nöqtə kimi görünür, yəni ideal kimi görünür. Adam var elə düşünə bilər ki, mən də onun kimi ola biləcəm. Nə gözəl, yəni bir ata idealı kimi. mentor. Zırt olar. Bir fiqur kimi də, necə deyim, ideal. Bu niyə çağırır? Zırt. Heç nə. Mən bayaq bir dənə qəşəng sual görmüşdüm. Deyir ki, Yaxşı, bəs birinin həm forması var. heç yoxdursa zal s**lər, yoxsa yarış yoxdursa ribon hansı? Bu nə əlaqəsizdir, başım bura. Mən soruşmuşam o sualı. Biraz Tərlan çox düşündü. Deyirlər kələ kimi olanların öz cinsinə marağı olur, düzdür? Konkret açıq fikrimiz deyil. Yəni burayı kəssəz belə. Danışın ardından. Kələ kimi olmasa da öz cinsinə marağı olursa olacaq. Deyə bu kimi məsələn. Eləmə, indi perxlar nə yazırsan? Danışmayan yazılar ki, gizlədir də. Mən danışmamışam burada. Vay arıcıya görürəm orada. Baba sual var. Sənə gəlib bu? Tərəbəmdir. Hə, qısa qol geyinib üstündən zamoklu jaket mi, yoxsa birbaşa hudi mi? Mən də Nədir bu stil danışılmadığıdır? qısa qolun üstündən zamoklu jaket. Qızı nəzərdə tutur, qadınlar nəzərdə tutur. Bu hansından daha qəşəng göstərir məncə? Məncə yox. Məncə hə. Sən nə krop geyinirsən? Yox, nə deyir bu? Baxa bilərəm suala. Baxa bilərəm suala. Bax. Qısa qol geyinib üstündən zamoklu jaket mi geyinmək? Nədir bu? Toy geyimi falan. Bu balonka geyinirlər üstündən bu. Qol açığınsa. Hə, belə elə biləm qol açığın üstündən balonka kutka deyil. Qısa qol olur, belə qolsuz. Bir maykanın üstündən zamoklu yoxsa hudi? Məncə zamoklu geyinən. Burada amma gülmə işarəsi varsa ala bilməyəcəyik bu sual ciddiyə. Bitirdi. Tamam, gözə mən nə yadıma salım? Bu nəyin balası buradadır, mənim olmur belə. Nəyin balası? Arada tərlana da verin, nə olur? Yox, istəmirəm. Ajeni yeməyə gəlmişsən, azdır da la. Qoy yesin ki, gülməsin. Qoy yesin ki, gülməsin. Çünki yıxıb yağı belə, sonra dilinə qurmadım. Biraz yemək. Hə. 12 kadar fısıq yer, sonra dilinə qurmur. Azərbaycanda niyə YouTube kontenti azdır? Science-based misalı. Ha, Science-based haqqında danışaq. Nədir? Yəni elmi o şey hərəkətlər var. Biz ona Aydın Məmmədzadə deyirik bu rola. Ona Aydın qala. Aydın rola. Orada belə məsələ var. Kafla yoxsa Ruçka ilə? Yox. Kafla incə məqam var. Məndə Ruçka ilə çünki. Eləməz. Yox, mən onu pis eləyən pis baxıram ya o cür şeylərə. Nəyə? Yəni də o nəfəs zad belə şeylər. Biraz diqqət çəkmək. Yəni kaflarla çıxdı. Yox. O şey futbol məşqlərdir məncə. O şey çox şey oldu. Kaflarla məşq edirlər. İndi məsəl üçün letter race eləyirlər. O ideal bir şeydir. Prosto kafı bura taxıb onu belə dartır eləyirlər. Bu ara nə deyirsən? Əlində şey tuturlar. Mücəb motor ünitələr daha çox daxil olur. Ya mən ya fikirlərim sən ya belə qısa deyəcəm. Çox uzatmayacağım bu arada.
Yəni baxırsan təzə hesablarda hamısı belə 2000 izləyici, 3000 izləyici və bir dənə rage bait deyə anlayış var, hansı ki o onu paylaşsın, sənin kimi o kimi ya kimsə girsin, əsəbləşsin, nəsə yazsın, ya çəksin, məzələnsin bundan. Yəni bir qarşı cavab versin, bir şey oyatsın da onda, qıcıqlandırsın onu. Və bu sayədə artıq o adam trend olacaq, o adam önə çıxacaq, o adam daha populyar olacaq ki, indi həmin hesablara gir bax, yəni rahat bir 50 min izləyicisi var. Başlayanda amma mənə qalama çıxırdı videoları birinin 1000 izləyiciyə çatmamışdı məsələn. Yəni biraz məncə diqqət çəkmək üzərinə. Çünki ya belə baxanda heç çox dərinə getməyə gərək yoxdur. Demək olar bütün hərəkətlər yəni çox qısa momentumda işləyirlər və çox qarışıq hala salınır hərəkətlər. Və bu qədər ağıl görsənmək istəyirdi, bəs olmur da yəni. Yəni mənim fikrimcə yəni sadəcə prinsiplər önəmlidir, başqa bir şey yox. Nəyi niyə elədiyini bilirsənsə bitdi. Eynisi tək tərəfli hərəkətlərə də aiddir, iki tərəfli hərəkətlər. Aparata da yəni stabillik və prinsiplər mənim üçün ən öndədir. Mən yəni old school deyib suram. Yəni işə yarayırsa mənim üçün bəsdir. İşə yarayırsa bəsdir. Məsələn, genetikan çox yaxşıdır deyək ki, çox irəlidir. Nə eləsən pis çıxmasın, fəhləli deyiləsən, əgər inkişaf eləyirsənsə elə. Yəni sənə artıq maraqlı deyil. 50% düz eləyirsən. Deyək ki, yəni sən məsələn deyək ki, old school məşq eləyir birisi, genetikası çox yaxşıdır deyək ki, bu adam bir dəfə eləyir həftədə 2 dəfə məşq eləyir. Yəni irəli gedir də sən heç vaxt gəlib bu arada buna deyənmərsən ki, səhv eləyirsən falan. Adam da gəlib sənə yaxşı cavab verəcək ki, yəni mən Respublika çempionu olmuşam 3 dəfə, yəni və ya Olimpiya olmuşam məsələn. Yəni belə bir şey deyə bilərsən, amma yenə deyirəm, söhbət maksimalistlikdən gedirsə, onda dəyişə bilər. Amma yenə deyirəm, yoxsa biri bu cür uğur əldə edibsə, bırax öz işini görsün. Yəni zaten adamın ultra çox belə üstün genetikası varsa, o adam o fərqi görməyəcək heç vaxt. Çox az görə bilər mənim fikrimcə. Zaten genetik problemdir bu. Bütün düzdür. Belə bir şey var da, genetiki yaxşı olan 50% ciddi yanaşsın və genetik olmayan biri 100% yanaşsın. Mümkün deyil ki, genetiki yaxşı olan çatsın. Mümkünatı yox. Eynən. Bura nə oldu? Sən idman sistemindən danışmadın. Oradan uzaqlaşdıq artıq. Oradan hədən uzaqlaşdıq. Heç işlənir də. Yəni belə mən də toparlasam, bu biraz yağ old school dedim. Mən yağ old school. Yəni mən heç vaxt, yəni biceps kontrol eləmək var ki, mən heç eləmərəm. Hələ burama belə bir şey bağlayıb, braset bağlayıb, bura bir dənə sandal belə çox eləmərəm. Mümkünatı yox. Mən ancaq kontrol edirəm. Mən budur. Aynen. Düzdürəm də ola yəni belə bax. Nə bilim, mən ortasındayım. Sən soxmasan içinə. Ənkə burada oturur. Mən o tam ortada bir yerdəyim. Çünki qardaş mən deyim, yəni müasir elmdə full olsun. Müasir söhbəti yoxdur. Müasir köhnəyə qalsa, köhnə misralkalı bir ilklərə bax. Nə dərinliyi baxımdan çatır. Elə yox. O vaxt kameralarda pis. Yəni çox üzr istəyirəm. Kameralar çox fərqlidir o vaxt. Yəni Samsun mənə Coleman o vaxt simmetri fərqlidir. O Colemandan gəlməyib. Coleman demədim ki, yəni o vaxt kim istəyirlər boyla səhnə çəkisini müqayisə edirdilər. Samsun da oldu. Əlaqəsi yoxdur. Heç kim hələ köhnələrə qədər Dexter Jackson kimi, Jay Cutler kimi, Coleman kimi iri deyil heç biri. Dexter Jackson kim daşdı? Jackson belə niyə indi ondan indilər var axı? Var qaba. Çox qardaşım köhnəmiz alədə kim var? Heç bir o sadəcə deyil. Samsun o dərində deyil. Samsun bu ailə yer tutmuş vaxtı Samsun Davuda Olimpiya olub ya yox. Olub. Keçən oldu ya şey. Onun bir dənə dəqiqləşdi. 100% baxıram da mən. O heç bir dənə oldu. Bu 1.80 neçə boyu var. Amma ortama baxanda çöllər daha iri idi. Daha yaxşı. Orası elədir. İrilik 2000-ci illərdə qardaşım simmetriya var ortada. Hamısı var idi. Hamısı var. Gəl yalnız. Coleman yox idi simmetriya. Coleman da əksçilə vardı. Sonra qarı nəzərlərdi. Genetik olsa da belə. Bura 4 dən vura demədi ki, əksi idi. Amma hamısı aralı idi, simmetri. Arxadan 2 qat double biceps verəndə hamısı simmetri. Ən yaxşı Kevin Levon'un çıxdığı vaxtlar. 2099. Yox, insulinlə. Dorian Yates, yəni. Hətta onlar yeri var Dorian Yates'e biraz triceps genetiksizliyi var. Triceps düz idi biraz. o zədələnmiş. Ha. Amma adamın kütləsi Dorian Yates boyda kimsə yox. Bildim, mən də onlar daha çox bəyəndim. Yəni mən sözümü tanıda əvvəl daha çox bəyəndim. İndi Mr. Olympiyaya çıxmaq daha çox. Mən belə dedim, mən zirvəyə nəzər tutum. Mən zirvəyə müqayisə elədim. Yox, əgər ki burada yəni topalasa science based gəlirsə, mən deyirəm ki, oradan mən çox şey həyatıma injektə eləmişəm də idmanıma. Çox kömək edir. Məsələn, Kaufman lateral raise mənə görə əllə tutmadan çox daha çox kömək edir. Həqiqətən. Mən yerdə qantı edirəm. Cable'da bir neçə hərəkəti həqiqətən mən əvəz edirəm.
çox daha ideal olur. O da ki, mənim fikrimcə orta və üst səviyyə insanlar quraşdıra bilər. Valla kim üçün nə düzsə onu uyğulasın, hamı da ortaya qoysun ki, mənim elim düzdür, mən Yəni mən biraz ortada. mən belə tam verirəm ki, old school demək biraz bu idman sübutsuz bir şey olmadığına görə, yəni kurallı bir şey olmadığına görə mən buna cavab çıxıram ki, hamı öz bildiyini eləsin. Olsa bu idmanın tək bir gerçəyi yoxdur. Tək bir Mən də o düzlüyü deyirəm də, yəni kim nə düzdür eləsin ortaya çıxsın. Yaxşı, biraz sərbəstlik olsun. İdmandan çox danışdım. Maçda niyə bu qədər marağın var? Yəni bu maçın sevdası hardan gəlir? Qısa toparla. Niyə bu multfilmlərə marağın var? Bu evdə PlayStation oynasan 23 yaşın var. Başını Tarlağın dağıdın. 2 dənə uşağın var. Səhvsiz də marağın var. Mənim də marağım var. Yox, bildiyimə sual verin. Niyə bu qədər var? Yəni Sənin səbəbi var. Məndə var. Bax, suala cavab, aqressiv eləmir, suala cavab ciddiyəm. Mənası yoxdur. Saat neçədir? Bir Ada suala neçə vaxt tutmuşdu, bir neçədir ki. şey tutmadı. Rap edirdi bax. Yadıma çıxdı. Mən buna marağım var. Uşaqlıqdan qabağımda olub baxmışam, ilham almışam. Yəni sonra da düşüncələrdən uzaqlaşmaq üçün PlayStation oynayıram ara sıra. Bir də ingiliscə. Uşaqlıqdan da ki, maşın oynamışam, çox xoşum gəlir, marağım var. Daha danışmağa bir şey deyim, mən daha istəmirəm. Ay, niyə maşın yoxdur? Var bu arada, sürmürəm. Nədir? Var, sürmürəm. Var. Niyə almısan bəs? Yatırım kimi, qiymət düşsün. Yox, var maşın, sürmürəm. Bildimdən sat da. Satmıram. Niyə? İstəmirəm. Ay, lazım deyil. Yoxdur, nə edirəm torpağı, şey demiş, innabı. Belə bir, yoxdur belə bir qayə, bilirəm. Mən innabı elə vırta dedim o usta. Var mı? İnnabı deyirəm. Ay, yox, var olmağına. Satmazsam olsun, mot almaq istəyirəm. Motor yaraşarsa. Satma, yəni, bax, zal şəhərdədir də, yəni ora gəl, çıx, çox tez dəyim. Yox, ümumiyyət, Motor sürməyə dəymir. sürə bilirsənsə dəyir. Qardaşım, sən bir sənə gedir, maşın və təhlükədir. Bildim, mən kuryeri eləmirəm da, yəni mən bunu zövq üçün sürürəm. Yəni mən harasa tələsmək üçün də sürmürəm. Mən də bəyəm. Prosta palata tutma mədəniyyəti yoxdur. Olmasın, sən yenə də normal sürə bilirsənsə, yəni bir pis çıxmasın, kuryer deyilsənsə, qaçacağın yer yoxdursa. Mən hava eləməmişəm, 5 il sürürəm də. Mənə bir dəfə hava mənə vurublar, fiso. Yəni sən əcəldən qaçsan da, əcəl özü tapır yəni. Belə baxanda olacağı varsa olacaq, heç oralar girməyək yəni. Onu deyirəm yəni. Şansı düşmə səbəblər var. İstiqazma Ailə Bir dənə oldu. sual vermək istəyirəm. Yəni, neçə ildir ki, gözləyirəm ki, Aydın müəllimlə üzbəüz gəlim bu sualı vermə həqiqətən. Niyə bench press eləmirsən? Yoxdur bizim zalda bench press. Həqiqətən yoxdur. O müəllim, zal müəllimini demək lazımdır yəni. Ciddisən? Yoxdur, bizim zalda bench press yoxdur. Yəni rək var özün düzəltməlisən, ona da xutum yoxdur. Bench press olan zala niyə getmirsiniz? Yox, yəni Biz başqa zala gedəm. Mən başqa zala gedənmərəm, yəni bir zaldayam. Yəni tələbələrimə də 6 gün eyni yerdə məşq keçirirəm. Başqa zala Sumqayıta gedirəm maksimum. Orada da bu arada bench press görmədim ha. məşq edib Mən gəldim. heç var eləməmişəm. Mən nasıl bir şey deyim. Tövə gəlsinlər, mən bilmirəm. Sağa bax, sola bax, ona bax, buna bax. Bu qədər ciddi rejimdə hazırlaşmaq hansı çətinlikləri yaradır? Aclıq, asosial həyat, pulsuzluq. Abi ilə başlayan sualları cavablayacaq. Sənə də gəlib müstəq ki. Nə gəlir deyə? Yüngül təki ilə çox təkrar, yoxsa ağır təki ilə çox. Girin Instagram. Bu bitməyən, həqiqətən bitməyən sualdır. Buna bir aydınlıq gətirək. Gətirdik də bu. Gətirdik. Təlim gətirdik. Bir dənə də gətirək, yetmədi deyəsən. Yox, gələkdə eyni sual niyə keçir? Bu sualı verən nə istəyirsən o elə. Bəs bezdim. Yəni mən yoxsa o? O mənə də soruşur. O mu bu mu eləyəcəm sənə? O mu bu mu? Yaxşı. İndi tutdum orada tema, hə. Badam əzməsi yoxsa fıstıq əzməsi? Badam əzməsi. Cola Zero yoxsa Pepsi Zero? Cola Zero. Ayın yoxsa Röya Ayxan. Kim? Ayın Kazmov yoxsa Röya. Musiqilər yoxsa Demodi. musiqin deyirsiniz də. Yox, fərq eləmir. Bir dəqiqə ağlıma gələn bütün o mu bunları eləyəcəm. Ali Bilal yoxsa Ryan Terry? Terry. Propenat yoxsa Enantat? Propenat. Deka yoxsa Tren. Tren. Bu təbliğ edir bunları. Mən zaldan uzaqlaşdırılacağam bu arada. Oralara bir düt qoy. Yo, YouTube-a qoysaz bir şey olmaz. Instagram-a getməz nəsəs. Ki skolyan olmasın. Deyəcəklər bu qədər. Mən yəni saxlayan temalarım belə göndərirlər müdiriyyətə. Yəni göndərirlər ki, baxılsın kursa. Bir dəfə çünki yəni ki, xəbərdarlıq almışam. Pox deyir. Bir dənə bu zaldan çıxım daha rahat danışacağım həqiqətən. Bunlar da çəkilsin, qalsın.
Sizcə ölkədə ilk olimpiya vəsiqəsini kim qazanır? Deyirəm. Qazanan oldu, olub bax qazanan. Bizdən olmuyor heç kim. Amatörə falan da olmuyor. Yox. Mən deyim Sabir Kazımov 100%. Məncə də. Sabir Kazımov ilk o qazanacaq. Çünki adam yəni hər form paylaşanda update, yəni üstünə qoyur. AI ilə qoyur sanki. Elə bir yəni yapay zəka ilə gəldi. Müəllimə salamlar bu arada. Salam olsun. Güdar da yaxşıdır. İlk soruşdu. Yəni İlk bir dənə ad desən bəs eləyir. Bir daha deyirəm, o da Sabir Kazımov. Adam Güdar demək olar. beli çox qaldı. Bu 8 zaman nə cür çox qaldı. Hansı idayət bu arada? 8 Məhərrəm. Məhərrəmli. Ha. 8 vur 7. Abi bambılığa keçsin. 8 vur 7 nə? 8 vur 7 sistem 8 set 7 təkrar. Bilmirəm, yazıb 8 vur 7. 8 set 7 təkrar da, yəni məncə. Bilmirəm, bəlkə də vurma cədvəli soruşur. 8 vur 7. Yoxsa 7 vur 8. Abi o sikdirim. 7 set 8 təkrar. Abi 8 nədir? Bambılığa çıxır. Allah Ay qaqa biz Qoy olsun, qoy bambuluk olsun. Vallahi yığanda kat eləyəndə bir şey qalmır. Yarı ciddi yaxşı şey yarı danışır. Yox 8 7 mən olsun. 8 vur 7 nədir ki? 56. Sumqayıt həcm məşqi. Görmüşəm bu arada. German volume training var məsələn 10x10. Ona niyə demirsən osturaqdır? Necə şey? Var bu arada o Yox edirəm. neyron aktivasiyası oldu. Yəni 10x10 var məsələn. Qalxırdan çıxdı qardaş. Deyəndə gətirəm indi, baxıram söhbətə, görmüşəm. 10x10 var. 10x10-u bilirsən? 10x10 burada da edilirdi, keçmişdə edilirdi burada. Yəni misal üçün bench press-i 10 set 10 təkrar eləyirdi adam, dayanmadan. Hələ də var o eləyənlər. Yəni 8 vur 7 nədir ki? Azdır o. 56. Vur 7. Ay sağ ol. Şurada da bitdi. Belə bir 2 saat 8 7 vurup axtarsınız ki 8 7 vurup neçə Yo. Ya 7 set 8 8 olacaq ya da 8 set. Yoxsa Bu bir dənə də krem olacaq. O belə. Hasan paylaşmışsan sən. O da yaxşı ya belə ikinci sual verir. Qardaş sual var. Deyir ki, kat dövründə ən çox fikir verilməli olduğumuz incə detallar. Kat dövründə, yəni ciddi kat dövründən söhbət gedirsə, bu mən deyim ki, ən çox yaşlı adam ona bir olaraq. sən denə, səndən başlayaq. Qardaş. Yəni normal insandan barədə söhbət gedir. Yəni yarışçı şeyindən cavab vermə. Əl çatan bir Diyet də incəlmək deyir. əl çatan bir diyetdən söhbət getsin. Yarış diyeti yox. İstədiyin qədər zual ye. İstədiyin qədər kola zero iç. İstədiyin qədər tərəvəz ye. İstədiyin qədər yumurtanın ağını ye. İstədiyin qədər balıq ye, ət ye, toyuq ye. Amma karbohidrat miqdarını ölç, yağ miqdarını tutardı getdi. Bu qədər bəsit. Yəni bunu nə bilim Merkuridən gələn yarpağı qatdıq şeyə, nə bilim detoks, metoks Və falan yaxşı, olmur. karbohidratın nə qədər? Adama görə dəyişir. Qardaş adama görə dəyişir. Məsələn mən 400 qram düyünə, 400 qram çiğ düyünə cavab balıq eləyir. Mən yarışma bir həftədə 400 qram düyünə gəlmişəm. Ay, məsələn özür Dəyişir, bəs dəyişir də. Məsələn, natural biri niyə hiss edir? Qardaş, sən deyirsən, bir videoda söndürə bir özgüvən gəlir. Qardaşım, Özgüvən gəlir. Qardaş, mən deyirəm axı hamıya fərqlidir. Mən dedim, bax, dəqiq bir şey, hamıya Sən fərqlidir. istədiyin qədər. Nə istədiyin qədər? İstədiyin qədər ət ye, zülal ye. Mən zulal demişəm, nə qədər yeyim. Sən də deməlisən ki, Zulal istədiyi qədər yeyir. Bir yeyim. insan Bu götürmən qulaq asır. Ya, aç Hadi o qalma. deyirəm ki, zülal niyə istədiyi qədər yeməlidir? Heç problem yoxdur. Zaten yağ olar depolanmır zaten. Mən Yeyə bilməz dinən də la. Ya bilər, varsa da qədər yeyə Bir bilməz. gözü, onun iki termik etkisi var. Zülalın belə termik etkisi var. Qardaşım o da sən yağ laf sıçdırmada sevirdən söhbətə biri. tezlik etkisi deyək. Bildim Bildirmə qardaş. 5 kilo ət ye. 5 kilo xuy ye. Bırak, indi yala baxalım. Gəlməyəcək. Problem yoxdur. Nə? 5 kilo yeməyəcək. Amma maksimum kişinin bir insan yeməli. Bırak, real referans götür də. Yəni maks 3 kilo yeyəcək. 100 kilo da yeyə bilməz. Kilo yarım qırmızı. Mən 2 kilo yarım yeyirdim qardaş. 2 kilo yarım gündə 2 kilo yarım Qırmızı yeyirdim. kilo, 1 kilo 500 qırmızı kilonun yağını hesablamırsın. Ay yox, onu hesablayaq. Hamısı nəzərən qardaş 2 kilo Ancaq yarım onu rahat yeyə yesə. bilirsən. Ancaq onu. Nadin də deyir ki, rahat sən 5 kilo heç problem yoxdur. Yox, ancaq qırmızı ət yesə o kökələ bilər. Bilmə deyə qardaş. Ya kilo yarım 100 kilo filə deyək. Ya mən də praktik deyirəm ki, belədir də. Qardaş bu işi burada hamıdan yaxşı mən bilirəm. Sırf diyetlər söhbəti yarışı olaraq. Qardaşım sən Mən də ona görə yox, nə əlaqəsi var? Yəni Çox əlaqəsi var. Ay bura nə o qədər elitlər var ki, axırda sıçırlar. Mən o qədər elit genetik olaraq poq qoymuşam. Burada şərtdə yazsınlar da yəni. Abi çox mənasızdır. Yəni nədir? Ya zula nə qədər almalıdır? Hədd nədir? Hədd yoxdur da yəni. Var. Ay vallahi Elə yox şey olur ha. Qardaş, əsas karbo ölçüsün. Nə qardaş? Adam maksimum 2 kilo yeyəcək də. Yəni adam kiloda real götür, referans götür, 2 kilodan yeməyəcək ki. Real başqa şey. Niyə yola? Yəni zaman Pragmatik baxanda sən canım. Həqiqətən. yaxşı bildiyin yenə də səhv daxil. Valla səhv deyil. Niyə səhv? O qədər asan deyil. Söhbətin nə? Qardaş, 100 kilo yağ olaraq depolama bilmir. O mümkün deyil. Çox səhv söhbət edirsən. Niyə ki? Zülal yağ olaraq depolara bilməməyi Praktiki olaraq mümkün deyil.
Amma Necə ola bilər? Yox, Yaxşı 10.000 kalori yağ. Yox, deyil bu arada, amma toparlaya bilərəm hamısını. Nə deyir toparlan. Hamısını toparlayıram. Hə. Hazırsınız? Hə. Bax, züalı ölçürsən, ümumi kalori miqdarını hesabladın. Hardan istəyirsən hesabla. Yəni istəyirsən saytdan, appdən fərqi yoxdur. Sonra sənə göstərdiyi kaloridən nə edirsən? Züalı hesablayırsan, çəki başına 2 qram bəs eləyir. 2-2.2 arası. Yəni 4 qram var. az olsun 4 cibinə ziyandır. Başqa etsən. Yəni Amma okey, qarnım toxur. indi söhbəti ora gətirirəm də. Sənə lazımdır minimum yetərli miqdar. Yəni adam deyək ki, məsəl üçün aylıq 400 manat maaş alır. Yarışı yox, eləməz, yox, diyet eləməzdir. Bunun haqqıdır. Yox, haqqıdır bunun, adamın haqqıdır. Yarışa hazırlaşır demirəm, yarışa hazırlaşmır. Çox coşdu. Yox, yarışa hazırlaşmır. Cavabımızı çıxım gedim onda. Zabir, Zabir də. Qardaşım söz kəsin, mən deyirəm ki, sualda yazılmayıb ki, fəhlə işlə biri diyet eləsin. Sualda ümumiyyətlə diyet yazılıb. Mən də hər an deyirəm. Qardaş axıra kimi qulaq as. Yox, tam bitirim sonra. Bax, minimal bir aralıq dedim də, minimal aralıq. Yəni bu diyet mənim fikrimcə çətin və bahalı bir şey deyil. Nə də ki bu diyet eləyən biri mənə görə bir necə deyim, bir tenis idman növünə, bir qolfla məşğul olmur da bahalı idman növü olsun. Yəni adam diyet eləyəcək, kalori defisiti, az yeyəcək adam. Yəni burada bunu rasxoda salacaq bir şey yoxdur. Hə, sözü indi hara gətirərəm? Deyək ki, aclıq halları çox oldu diyetdə. Hə, o zaman artıq istəyir çəki başına 2.5, istəyir 3 qram alsın çəki başına. Yəni təbii ki bunu qarşılaya bilirsə, istəyər whey proteinlə qarşılar, istəyər yumurta ilə, istəyər toyuq, amma saf sadəcə zülal mənbəyi ilə. İstəyər gedər marketdən, yəni yüksək zülallı bir məhsullar alar. Bu onun öz işdir, amma yetərli olanı əsas qarşılasın sonra. İkinci məsələ mütləq ölçməlidir kalorini, karbohidratını da ölçən baxmalıdır. Yəni çünki qalanı boş şeydir. Ay diyet eləyirəm, arıqlamıram. Az yeyirəm, arıqlamıram. Demək az yemirsən, bitdi. Yəni bitdi. Sənin başqa yeməkləri ölçmürsən, baxmırsan deməli. Yəni həqiqətən qurtardı. Bir şey deyim, mən bir də bir şey. Yox. Sual 3 nüans. Bir də mən tamamlayım da. Yəni gəl real olaraq bir insan yalnız zülal yeyərək arıqlaya bilərmi? Əzələ itirmədən. Bəli, əzələ itirəcək. Əzələ itirmədən. İtirəcək. Karb yoxsa əzələ itirəcək. Karb yoxsa əzələ itirəcək. İtirəcək bu arada. Nə qədər məntiqlidir ancaq ət yeyərək. Elə bir məntiq yox. Çox məntiqli. Karnivorun bu arada məntiqi yoxdur ya. Ümumiyyət aydın. Ətin heç nə sıfırlamaq düzgün deyil. Yox, sıfırlamaq düzgün. Yox, sıfırlayarsan bu arada, amma neçə gün sıfırlayarsan sual altdadır. 1-2 gün okey eləyərsən. Olmayacaq, bir həftədən artıq olmayacaq. Sənin kortizolundan gedəcək onsuz, yəni oradan udacaqsan. Yağ sıfırlaya bilərsən. Olmayacaq. Adamlar var ki, diyet eləyəndə deyir yağ Bir mənasızdır. yağ yeməz, metaboliz işləməz. Bu arada hər şeydə yağ var, sıfırlaya bilmərsən yağ olsa. Hər şeydə karbohidrat da var. Məni qızıqır. Sıfırla. O real həyatdan örnək verim. Terminoloji başqa bir şeydir. Bax, mən real deyirəm. Yox, yəni Mən də o barədə cavab verəm. qırmızı ət yeyib köşəli insan görməmişəm. Mümkünatı yoxdur. Yox, Bu deyir istədiyin qədər. Mən ona Bəli, referans istədiyin qədər deyə bilərsən. Sən gecə saat 3-də Qarşım deyirsən ki, sən zübal yağları mən depolanmır. eləyirəm, tələbə deyirəm, problem yoxdur. Yağlanmır. İki nəfər. Vaxtı kimi bir tələbə Yox, yağlanmır. davamlı. Asən, yox, hamı Amma bir yox, yağ. Olmaz müəllim deyir ki, məsələn, Sən kimi referans Bir də mən gətirəsən? deyim, Sən həmin azı 2 kilo at yeyir. Qardaşım, bir dənə məntiqə var. Deyirsən ki, istədiyin qədər zülal yeyib yağlamırsan. Zülal yağlanmır, yağlandırmır. Elə şey olur. Bəli. Necə yəni onun da termik etkisi var. Yəni hər şey kalori söhbətlər var. Nasıl baxın nədən alsan kalorini? Necə nədən olsun? Baxın nədən alsan kalorini? Onda 5 kilo, ya lap çox adamda 5 kilo ət yeyir. mümkün deyil. Mən 3 kilo qaldırdım, problem Birincisi, yoxdur. 1 kilo Yağlanmır. ət yemək mümkün deyil. Mən 3 kilo yaxın yeyirdim, problem olmurdu. 3 kilo. Vallahi. İndi siz yox. Ən az 2 kilo yarım. Saya bilərəm. Tələbələrə heç eləmisiniz? Bəli. Elə bir şey. Yalnızca ət vermisiniz. Yalnız yox, karb olub həmişə. Praktikada heç Qardaş, bir də qısa deyirəm. Bax, aşağı karb, yuxarı zülal. Aşağı karb, yuxarı şəkər də yoxdur, qurtardı və kardio. Və ağırlıq məşqi qurtardı. Ya burada 3 incə nüans oldu. İncə nüans yoxdur da yəni. Qardaşım sözü kəsmir, heç nə şək. Məncə sözü, Qardaşım, məncə sözü kəsir deyə uzanır. Çox kəsir. Sənin o Yox, sən onu demirəm. Ümumiyyətlə çox dağılır mövzu ona görə. Düz edit eləyəcəyik, amma yenə də mövzu ona görə məncə uzanır. Sual tam olaraq nə idi? Mən məsələn orada 3 sözünü eşitmədim. Elə bildim sadəcə nüansları deyil. Yox, 3 nüans nədir? Yəni 3 nüans toparlasaq, birincisi kardio olacaq. İkincisi yuxarı zülal. kalori defisiti deyək. Başqa bir şey deyil. 4 3 daha 2 Üçüncü tamamiyyət, üçüncü tamamiyyət. Atlet və müəllim arasındakı fərq, siz hansını daha ideal haqqın verərək etdiyinizə inanırsınız? Mənə gəlir bu sual. O ilə. Müəllim, mən atlet deyiləm, sən cavab ver. Sən ikisini eləyirsən. Dediyimə görə, əslində mən ikisinə çox ciddi alıram, amma məncə coachingi daha ciddi alıram. Mən ikisini də.
İkisini də bildim, mən də ikisini ciddi aldım. İkisini də 1% Yoxdur ikisində. nə elə? Bəs yarışma dövründə niyə Görsən adlı hazır. Bir dəqiqə cavab sual vereyim qəşəng Bəhram müəllim. Sözünüzə qüvvət. Bəs niyə müəllimlər yarışma dövründə tələbələrin üzərindən əsəbləşirlər? Məsələn, Həmçindəki mesajı cavab vermirlər, tələbə qəbul eləmirlər. hamısını qəbul Burada necə edirəm. balans yaranır axı? Eyni. Mən şəxsən tələbə qəbul Çünki tren girirlər. Edirəm mən. Səbəbi də ki, mən əgər ki yarış vaxtı biraz özümə daha çox vaxt ayırıramsa, 15 nəfər tələbə yox, misal üçün 13 nəfər götürəcəm. Yəni o daha yaxşı idarə eləyə biləcəyimə inansam götürərəm. İnanmasam götürmərəm. Onun üçün də mən götürməməyə daha az qazanırım, amma keyfiyyətli iş görməyə daha üstün tuturam. Həmçinin niyə mən müəllim olaraq dedim? Çünki aktiv olaraq hal-hazırda 10 dənə yarışmacım var. 10 yarışmacı hazırlayıram. Yəni 10 yarışmacı həqiqətən bir atlet olaraq yaş təcrübəmi də nəzərə alsam böyük rəqəmdir. Çünki həm də atletəm özüm də yarış hazırlaşıram. Onun üçün onu daha çox ciddi almağa çalışıram, amma yerində olanda izləyənlər də bilir ki, yəni idman sərtliyim nədir, dietim nədir, hamısı öz yerində olur. Yəni bu da belə. Amma əgər ki gələcək vadədə birin seçəsi olsam, coaching olacaq 100%. Çünki o tərəfdən də təhsilimi davam elətdirirəm hər tərəfli olaraq. İstədiyim qədər adamlar götürürəm, heç mən yox da demirəm. Son 3 günə qədər məşqimdə keçirəm. Ya yarış sezonundayım, ya onun heç bir fərqi yoxdur. Tələbəyə hisslərimi bildirmirəm. Tələbə mənə pul verir, mənə nazım çəkməyəcək. O mənə pul verəcək ki, amma yəni atsan, cəhənnəmə atsan, neyini pul verəm mənə öyrət. Heç bir əlaqəsi yoxdur yəni. Ya bu mən bir müştəri olaraq, müştərinin gözündən deyirəm, yəni. Budur. Bir dənə 3 gün qala deyirəm ki, yoxam. Bir həftədə ki oradan gedirəm, xarici olacam yarış, gəlirəm, gəldiyim gün sabahlaşam, sabahsın yeri məşqdə qutarıb gedir. Yəni də hansında daha ideal görürsən? İkisini də. İkisinin haqqını verirəm. Nə vaxt bir 10 il sonra nə ilə davam etmək istəyirsən? Bilmirəm. Bax heç bu işdə olmadı. Bilmirəm. Bir il sonra da bildim. Zal sahibi. Bir ay sonra da bildim. Bir də zal sahibi, yarışmacı. Təxmini sonluq. Fitness trener. Mən dedim ki, təxmini mən gələcəkdə prep coach olaraq davam etmək istəyirəm. Yəni olacağıma da inandım yəni. Məsəl üçün mənim düzdür pro-kart almaq böyük bir xəyaldır. Amma 10 nəfərə pro-kart aldırtmaq mənim üçün daha böyük olurdu ki, çim pro-kart almaq. Mən üçün ən böyük olur. Mən üçün Fərqi yoxdur. Başqa peşə olar ki, daha çox pul olar, gedərəm ora. Heç bir fərqi yoxdur. Bu peşədən yəni bir gün olur ayıra bilərəm, problem yoxdur yəni. Amma hal-hazırda bacardığım bu dəqiqə bu yol budur mən. Bununla gedirəm. Mənim üçün fərqi yoxdur. Mənim üçün bir pro-kart olum, olimpiya olum bir şey ifadə eləmir də yəni. Güya olimpiya olanlar neyini, olimpiya çıxan yoxdur, güya bizdə pro olanlar nə olub axırda? Yalığa danışır da, kim neyini peşə? Əsas pul olsun, bəs eləyər. Yəni mənim üçün bu idmanı artıq bir qazanc kimi görürəm. Yəni başqa bir iş olsun, bəlkə bir hansısa bir holdingdə bir yaxşı bir maaşa bir sadə adam oluram. Ya yox, fanbılıq eləmədi ortaya. Davam edə bir dənə. Aha. Allah o olsun. Aha, gülmə də sən də. Məsələn, hər hansısa bir işdə olaram, daha yaxşı maaş görürəm, öz problemim. Hala gülmə də, ciddi şey danışır adam. Fanbılıq elə bu. Yəni fərqi yox, suyumu çıxardım. Videonu bu arada çox sağ ol. Videonu bu arada ansızın bir yerdə kəsəcəyik ya, yəni kəsə bilərik. İlla sağollaşmağa gərək yoxdur. Yəni də tap kəsə getsin də.